Ey mənim Rəbbim, sən qəlbləri yaradan, sən nəfslərin gizli səslərini bilən, sən qaranlığı sübhə çevirərsən. Bu Ramazan ayında qəlbimizi nəfsin zülmətindən təmizlə. İlahi, nəfsimizi bizə düşmən etmə, onu itaətə ram et. Təkəbbürün kökünü qəlbimizdən çıxart. Riyanı, kini, paxıllığı ruhumuzdan sil. Ey mənim Allahım, İlahi, əgər qəlbimizdə kiməsə qarşı gizli bir həsəd varsa, onun nurunla yandır, kül et. Verdiyinə şükür edən dil, vermədiyinə səbr edən ürək nəsib et, ya Rəbb. Bizə elə bir qəlb ver ki, elə bir ürək ver ki, başqasının yüksəlişi bizi kiçiltməsin. Bizə elə baxış ver ki, müqayisə yox, ibrət görə bilək. Allahım, dünyamızı həsədin şərindən qoru. Millətlər arasına kin yox, mərhəmət qardaşlığı sal, ya Rəbbim. İlahi, düşmənliyi qəlbimizdən götür, ya Rəbbim. Millətlər arasında, dövlətlər arasında sülhü bərqərar elə, ya Rəbbim.